mənfiçi qiymətidir. Salam əziz şagirdlər, çevrilmiş kvadrat tənliklə davam edəyin. Çevrilmiş kvadrat tənlik Viet teoremi. AX kvadrat üstə BX üstə C bərabərdir 0 tənliyində. A bərabərdir 1 olarsa, bu çevrilmiş kvadrat tənlik olar. Yuxarıdakı tənliyin hər kökünü A'ya, hər iki tərəfini şagirdlər A'ya böləyin. AX kvadratın A'ya bölünən X kvadratı, yəni əmsalı 1 olur. Əgər mən burada deyəcəyim xassələri hansısa misala tətbiq etmək istəyirəmsə, ilk öncə bu əməliyyatı eləməliyəm. Yəni A'ya bölməliyəm. B-ni A'ya bölürəm B böl A, C-ni də A'ya bölürəm C böl A alınır. Şagirdlər, bu gördüyünüz bu iki ifadə Viet teoremi sayılır. Yəni çevrilmiş kvadrat tənliyin köklərinin cəmi, X işarə ilə götürülmüş ikinci ədin əmsalına. Yəni ikinci əd budur. Əmsalı nədir burada? B bölünsün A'dır. B böl A'nın əksi, yəni mənfi B böl A. X1 vur X2 isə C böl A'dır, yəni sərbəst əd. Belə bir tənlik vermişəm. X1 və X2, yəni köçləri cəmi və köçləri hasili ilə bağlı hansısa sualı soruşmamışdan asılı olmayaraq, mən bunu ikiyə bölüb çevrilmiş kvadrat tənliyə gətirməliyəm. Bu hala gətirin, ondan sonra sualı həll etməyə çalışın. Buradan aydındır ki, x1 üstə x2 mənfi 2-nin əksidir. Yəni, müsbət 2, x1 vur x2 isə 3-ə bərabərdir. Biz yuxarıdakılardan, yəni bu detallardan istifadə edərək bunları da tapa bilərik. Məsələn, x1 kvadrat üstə x2 kvadratını, x1 üstə x2-nin kvadratı, çıx 2x1 x2 şəklində yazıram. Bu, yəni bu, hansı düsturdur bu? Köməkçi müxtəsər vurma düsturdur bu şagirdlər. X1 plus X2-nin yerinə 2 qoyuram. Olur 2-nin kvadratı çıx, 2 vur 3. Yəni X1 vur X2 3-dür. Bunun yerinə mən 3 qoydum. Cavab elədi, mənfi 2. Maraq üçün onu da deyim ki, sizə şagirdlər, bu kvadrat tənliyin həqiqi kökləri yoxdur eyni zamanda. Mən niyə görə həqiqi kökləri yoxdur deyirəm? Əgər həqiqi kökləri olsaydı, X1 kvadrat, X2 kvadrat heç vaxt mənfi alınmazdı. Deməli, şagirdlər, Viet teoremi, diskriminantın böyük, sıfırdan böyük olması və yaxud sıfırdan kiçik olmasına baxmayaraq, bütün tənliklərə, kvadrat tənliklərə tətbiq olunur. Bir də belə bir misal vermişəm, şagirdlər, bu misalla davam edəyin. Bunlar maraqlı misallardır. Təbii ki, digər tərəfdəki qaydalar tətbiq olunacaq. X kvadratın əmsalı onsuz da burada 1-dir. Əvvəlcə bu ifadəni tapaq, yəni x1-də x2 üstə gəl, x2-də x1-in qiymətini tapaq. Bu bərabərdir, orta məxrəzə gətirib toplayıram, x1 vur x2 hasili orta məxrəzi. Sürətdə nə alınır? x2-nin kvadratı üstə gəl, x1-in kvadratı. Bu da bərabərdir, x1 vur x2-ni olduğu kimi yazıram yerinə, burada vurmadı. X1 kvadrat üstə x2 kvadratın yerinə bunu yazacağım. Bunu mən digər tərəfdə dedim onsuz da. X1 üstə x2-nin kvadratı çıx 2x1 x2. Aydındır mı? Bərabərdir. X1 vur x2 nəyə bərabərdir burada? Müsbət 20-yə. Yerinə yazıram 20-ni. X1 üstə x2 isə mənfi 11-in əksidir. Yəni müsbət 11. Kvadrat öz yerində çıxılsın. 2 vurulsun. X1 vur x2 dedim ki 20-dir. 20 olduğunu demişdim. Bərabərdir 20-də 11-in kvartı 121 eləyir, 2 vur 20-də 40 eləyir. Çıxanda eləyəcək 81. 81-i 20-yə bölüb siz cavabı rahatlıqla tapa bilərsiniz. Səhv etmirəmsə burada 4.5 eləməlidir. Şagirdlər, digər tənliyə baxaq. Biz nə olur olsun kökləri cəmi və kökləri hasilini burada təmin eləməliyik. Kök altda x1 üstə gəl, kök altda x2-nin cavabını tapmaqdan ötəri, biz bunu bir kökün altına salıb kvarta yüksətməliyik. Yəni, kök altında x1, üstə gəl, kök altında x2. Yəni, kvadrat da öz yerində. A ədədini kvadrat kök altına salıb kvarta yüksəldə bilərəm mən. Kök altında nə olacaq? Birincinin kvartı üstə ikincinin kvadratı. Baxın, x1, üstə gəl, x2. Üstə gəl,
İki vurulsun. Birinci ile ikincinin hasılının kimisidir? Yəni iki vurulsun yazmışam onsuz. X1, X2. Mən hasılı da bir kökün altında yaza bilərəm. Bu da bərabərdir. Bu da bərabərdir. Kök altında X1 plus X2 nəyə bərabər idi? Mənfi 11'in əksinə. Yəni müsbət 11'ə. Üstə gəl. 2 vurulsun. X1 vur X2 isə kök altında 20'ye bərabərdir. Bu cavab bu şəkildə alınır. Bunu bir qədər sadələşdirmək olar. Amma önəmli olan misalın mahiyyətidir.